Bugün 9 Noyabr Azərbaycan Respublikasının dövlət bayrağı günüdür. Bu münasibətlə sizi səmimi qəlbdən təbrik edirik. Bu yıl bayrağımız hər zaman ucalarda zirvələnsin. Salam kızım. Salam. Bizim neçə atributumuz var? 3. Onlardan biri hansıdır? Bayrağ. Bayrağ. Bayrağ günü hansı tarixdədir? 8-9 Noyabr. 9 Noyabr. Biz de 9 Noyabr bayrağ günü münasibetiyle 8 sayılı kitabxana olmaq olarak, yani böyle bir aksiya keçirmişiz ki, bayrağımızı istedik her bir vatandaş öz evinde en yüksek zirvede koyup, öz göz bebeği kimi koruyup saxlasın. Düzdür mü? Ben de sana bunu bir məktəbli olarak vermek istedim ki, sen de bunu öz, necə ki şəhidlər öz qanı bahasına, öz canı bahasına bu bayrağımızı həmişə zirvələrdə ucaqdı. Özlərinin bədənlərini bu bayrağa bükülüb gəldi. Yəni siz də bu hər zaman öz öhdənizə düşərək bu bayrağı qoruyasınız. Bəli. Ütrəncli bayraq bizə təsəllidir, dayaqdır, yolumuzun üstündə işıq saçan mayaqdır. Bu üçrəngli bayrağım gözümün ışığıdır, azadlıq yağışında doğan göy qurşağıdır. Üstündəyi ay ulduz, gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun qarşına. Devlet bayrağı günü münasibətində bu səhifəli kitabxananın bir aksiyasıdır. Hər bir vətəndaşımız borcudur, öz bayrağına hörmətlə yanaşsın. Çünki devletimizin 3 atributu var, o atributlardan biri de bizim bayrağımızdır. Şəhidlərin qanı ilə, hər zaman şəhidlərin dalğalanan ucalan bayrağımız. Bayrağımız mübarək. Həmişə bizim bayraq dalğalanır. Üstdən daha şəhid edelim. Tarixini yazmışıq.